əməkdaşları əməliyyat axtarış tədbirləri çərçivəsində Sığırlı kənd sakini Tural Məmmədovun həyət yanı sahəsinə baxış keçiriblər. Nar bağında xüsusi aqrotexniki qaydada əkilib becərilən narkotik tərkibli bitki aşkarlanıb. Həyətin digər sahəsinə baxış keçirilən zaman oradan ümumi çəkisi 195 qram olan qurudulmuş marihuana da götürülüb. Faktla bağlı araşdırma aparılır. Axstafada isə yabanı halda bitən narkotik tapılıb və məhv edilib. Rayon